Motodoktor kanalında hoş gördük. Mən Anar Comert. Bugün Mavişlə gəlirəm Razinə. Rıza ilə görüşəm. Rıza'm bugün istirahat günüdür, ev günüdür. Deyil, əslində, nə bilim of kimi evdə daxırı. Gəlirəm Rıza ilə görüşəm. Rıza da Alexon sürür, Maxus qutur. Maviş kirliydi, psikində idi, yumuşam ona. Yuyandan sonra da diskləri... Disk neydi, estağfurullah. Seti yağlamışam. Görəyim də bu GoPro'ya da mikrofon takıb azad. Alıb daha doğrusu montajını elədim. Quraşdırdım kaskaya. İndi bilmirəm da necə çıxacaq səsi. Yəni elə bir şərait yoxdur ki onu yoxlayardım. Ya Allah. Yəqin yaxşı olar əşi. Yenə bizim bu gözəl göçək məhləmiz. Simba! Ona bak Simba işir. Ya Allah. Razı nə? Komsomolski ilə gedim. Bizdə orada bir dənə küçə var. Oradan keçəndə ağqım tökülər ora. Təkərlərim olur ağaq bax. O qumun qumdan səbəbdir. O keçən səfər uşaqlardan kim idi? Sənan idi da, Mir Sənan. Onu da vlogdan, vloglarda görəsiniz, kanalda görəsiniz. Skuter vloglarda. Aprila sürür. O deyir, dedi bu naxadı deyir, bilinir ki ana romandan gəlir. Təkərə çox pis ah kan salır. Ay bizim bu yollar. Ay bizim bu yollar. Küləy mane olmur danışmağıma. Bu dərxanadır. Hər an hər şey ola bilər. Çünki bilirsiniz ki kim aradan istədi çıxır. Ona görə qabağı boşdur, bak görsən azad. Qabağı boşdur, sürmür. Ağzım açılır sonra mən. Ona oradan çağıran erkən idi. Köz dönərdi, köz dönəri işdə danışaq. Bilmədim ki, anardı da, ayədir, nəsə necə çağırdı, tam tuta bilmədim. Bu Opel bak, manatlıq axtarır deyə necə istəyir sürür. Bak bir də gördün, kimsə bunu əl eləsə dalın qabağını gözləməyəcək. Risk tormuz verəcək. Risk saxlayacaq ki adam götürsün. Ona görə bunun da yerinə mən fikirləşməliyəm. Buna bak, fikir ver. Fikir ver bu. Bu yolun yuxarısında da it çetesi var. Bildiğin çetedirlər, mafya. Özdə onların hesablamaları güclü olur. İtlərin həndəsi bilikləri güclü olur. Necə hesablayırlar bucaq altında. Üstə gəlirlər, çıxırlar, adamı qabaqlayırlar. Lap qafiyyə qurdum onu. Azad indi aşağılara bir şey yazacaq. İndi yenə bax oradan, orada olsalar şıx yazacaqlar üstümə. Buna bax, orta ilə gəlmədi, rədd ol qırağa. Yolun ortası ilə gəlirlər, o ki. Bunlar, yəni nə fikirləşib o haqq gözlərində tapırlar ki, biz belə sürməliyik, belə olmalıdır. Ay, yox deyə qardaşım belə şey. Sən oturub durub demə də özü və şofer. İndi mən belə danışıram, mən demirəm ki, mən profesionalam, nə bilim, səhvsiz sürürəm, ya başqa nəsə. Allah haqqamı mən onların elədiyini eləmirəm. Aha, iç çetesinin olduğu
şeydə ərazidə. Gördün Azad? Aşağıya yaz gördüm. Aşağıya yaz ki bilim gördüm. Bak biri de buradadır o için. Aslında o it yok. Şimdi bayağı yol üstümüze gelen idi it. İki ayaklı it. Elə bir biraz bundan evvel danıştım. Ki bunlar bu haqqı özündə haradan tapırlar, ürəkləri istədiyi kimi sürüb yolun ortası ilə gəlmək. Dəqiqə bir qol bir elə yenə yaşandı o hadisə. İtlərin olduğu bölməni çox sakitliklə, salamatçılıqla keçdiyik. İndi bir dənə də post qabaqdadır. İtlərin postu. Bax buralarda da olurlar. Bir də görsən çıxdılar etinlə. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Gəlmişkən bunlara dəyim. Hər birimizin borcudur. Allahümme sallala Muhammedin ve ali Muhammed. Biz hamımız azadlığımızı sizə borçluyuq. Rahat yatırıqsa, rahat işimizə gücümüzə gedib evimizə qayıdırıqsa, deyə Emin qardaşım. Hamımız qardaşımsız. Axırıncı dəfə Emini mən avtobusda görmüşdüm. Arxada oturmuşdu, elə başına salamlaşdıq. Axırıncı görüşüm o idi. Kəşfiyyatın snayper bölüyünün baş qrup komandiri Şəhid Süleymanov Azər Haqverdioğlu. Sizə minnətdarıq. Bura qala romanında bir də ki qəsəbə romanı, safhoz romanı birləşdiyi yol ayrıcında yerləşir bu şəhidlik. Ümumi qəbristanlıqda o tərəflər burada şəhidlər üçün ayrılıb. İndi 16 sentyabr 9-cu ay 2022-ci ildir. Bugün olanda 71 şəhidimiz daha var. Ya Allah. Bazar günündə uşaqlarla planımız var ki, görüşə gedək. Şəhidlər xiyabanına. İmkan olduqca gedib ziyarət eləməliyik. Bu bizim borcumuzdur. Bizlərə qismət olmadı, onlara qismət oldu. Şəhidlik çox uca məqamdır, çox müqəddəs məqamdır. Bu külək səsini mən hardan alıram bu qədər? Havalandırmalar açıqdır, ondandır. Burada bir dənə məqam olur. Burada deyəndə, yəni bu yolda yox. Skorça keçirdən də. Bilmirəm o niyə elə olur, Mufta ilə qazı arasındakı məsafəni tutuzduramıram. Nəticə bir də görsən ilişir skor satanda, yəni skorsa ata bilmirəm. Maşurçu avqon eləmək üçün əmin olmaq lazımdır ki, gələn var, gələn yoxdur. Amma görsən ki, oldu. Ha, yolun içində qapat. Hardan minsin, bəs hardan minsin dediyinizi eşitdim, elədir.
O düz saxlamayıb. Qabağıma bax, yola çıxmamış qabağıma bax. Furqon Opel'a bax, Passat'ı avqon eləmək istəyir kör nöqtədə. O bir də avtobusu gör. Avtobusun sağında və ya solunda olan aranı görmür. Tez keç. Piyada keç dedi. Tamam başa düşürəm, amma o yola baxmır. Bu yolu sevirəm, belə deyim də yaxşıdır. Kəsədir, siftafor yoxdur, tıxac yoxdur. Motosikletə nə tıxac, amma biz də bir də görsən tıxacda qalırıq. Bu da görsən saxlayır, amma xəbərdarlıq eləmir. Amma bir o qədər də xoşladığım qədəriylə də təhlükəsi var. Çünki ara yollar çoxdur. Biri evdən dalaşıb çıxır, elə məhəllənin ağzıdır. Sağına soluna baxmır, çıxır. Yəni, eləsi də var ki, deyək gələ bunun kimi. Eləsi də var ki, elə bunun kimi yenə belə də olmalıdır deyib. Gözü görə-görə yol vermir, çıxır. O bir söz var, gözüylə görən uğraş. Onlardandır. Prius da dirənib arxamda. Yol verirəm, gəl kes, gəlib keçmir. Yarım qaz atsam, yoxa çıxarsan, hara dirəkirsən? Qaz demişkən, biz də bunun dizelini udaq. Ha, nə oldu, su? Ha, su? Su? Bunu belə drazinit eləyəcəm. Danini yandırıb soxacam gözünə. Aa, Priusa bu boyda povud verirəm, bu boyda yol verirəm, keçmir o ki. Elə doğrudan elə bu motosikletçilərin qənimi deyə qatil olacaq. Yol verdiyim halda keçmir. Ayda, mən səhv girdim. Başım qarışdı söhbətə, mən səhv girdim. Sıra azı fikirləşəkdir, görək neyə bilirik, haradan gedək. Mələ düşüm sabunçunun içinə. Sabunçunun içinə düşüm. Bu tərəfdən çıxın. Mikrofonu aşağı edeyim. Burnumu üstündə idi. Yada ki, o dəlixanaya düşməyim, ya bu sağla çıxın. Cəyim Köroğluya, Köroğludan eybi qaydaram. Aləmi qatmışam bir-birinə ya, özüm elə. Ağlaşam bu yandan gedməlisən. Hə, dala qaydıb tunelə girə bilirsən. Yerə kimdir o ağıya yazıb? Bunu da öyrənmiş olduq. Allah, hə də özüdür. Salam verirsən almırlar, vermirsən hörmətsiz edirsən. Yəni hörmətsiz eləmiş oldum, salamını almadım. Kuruğa girən yoxdur axı, mən niyə burada boş-boş gözləyim ki? Deməli sabunçunun içindən girəndə təzdən kuruq eləyib qalxa bilirmişsənmiş. Bilirmişsənmişmiş. Piyada keçidi harda, sən hardan keçirsən? Bakıxan o molun qabağında demişəm. Gözləsin, yəni raşotun götürsün də. Mən nə qədər vaxta gələrəm, nə qədər vaxta çataram.
Gəldim razinə. Rıza da elə bir şey çəkmədi. Arxamca gəldi, çatdı. Prosta burada saxlayanda bu ayaqlığı açanda tam açılmadı. Mən də əmin olmadan maskettdən düşəndə o gec oldu. Maskett saxlayamadım, düşdüm açıqda. Heç yanına heç nə olmadı. Bir dənə muftan başlığı o yumru topuz var, o qırıldı. İndi öz ağlımızla bu İran kleyinə yapışdırmaq istəyirəm. Gəldim elə saxladığım yerdə ayaqlığı açdım. Yəni mənə elə gəldi, açdım. Sən demə açmamışam. Yəni yarımçıq açılıb deyə. Asfalta dəyməmiş, mən düşdüm yerə. Ayaqlıq asfalta dəyməmiş. Elə motosiklet də yatdı. Heç nə olmadı, heç yerinə şükür Allah, heç nə olmadı. Bir dənə bu başlığı qırıldı və salam.